Kanalın 3 efirində yayımlanan müdafiə xətti verilişində bu dəfəki qonaqlardan biri Tələbə Tələbi platformasının təsisçisi və rəhbəri Rüstəm İsmailbəyli olub. O, Yeni Azərbaycan Partiyasının mərkəzi qərargahının qarşısında bir qrup gənclə birgə siyasi və vicdan məhbuslarına azadlıq tələbiyə aksiya keçirən zaman polis tərəfindən saxlanılıb. Əlavə edir ki, polis əməkdaşları tərəfindən ona qarşı zorakılıq törədilib. Belə ki, bir daha aksiyaya çıxmaması üçün müxtəlif üsulla işgəncə verilib. Ətraflı Rüstəm İsmailbəylinin öz dilindən dinləyək. Deməli, əsas məqsəd orada oydu ki, bundan sonra mənim və ümumiyyətlə bizim aksiyada iştirak edənlərin növbəti aksiyalarda iştirak eləməsinin qarşısı alınsın və onlar bizdən zəmanət tələb edirdilər ki, deyin ki, bundan sonra heç bir aksiyada iştirak eləməyəcək, and için biz də sizi döyməyək, buraxaq. Və deməli, orada bir, təbii ki, öyrəşdiyimiz formada polis bölməsinin öz əməliyyatçısı olan iri bir qoçu var idi, o döymədə. Adını bilirsiniz, adını yadınızda saxlamışsınız. Xeyr. Çünki ona nə mənim yanımda hansı xitab olundu, nə də hansı formada otarı falan var idi ki, adını oxuyum. Deməli, o iştirak edirdi, onun yanında bir polis polkovniki, bir də Sabahçıların polis idarəsindən daha əvvəldə aksiyalarda tez-tez görünən figurlardan biri olan, amma adını dəqiq bilmədiyim, səhv etməsəm, polis polkovniki də polkovnik leytenantı var idi otaqda və bununla da paralel, otaqda daha bir polis əməkdaşı bu zorakılıq anlarını öz telefonundan video kameraya qeyd edirdi. Bu da onu göstərirdi ki, bu hansısa bölmə işçilərinin öz başına zorakılıq tətbiqi deyildir. Faktiki, aradanıza tapışırıq gəlmişdi ki, bu aksiya iştirakçılarına qarşı zorakılıq olmalıdır, ona təhqir olmalıdırlar, təhdid olunmalıdırlar, döyülməlidirlər və s. Və həmin videolar çəkilməlidir. Həm psixoloji təzyiq baxımından ki, bəs biz alçaldırıq və videoya çəkdirik, bunun video lenti alınır, həm də yəqin ki, bunu tapışıranların, əmr eləyənlərin önünə bir video fakt qoymaq üçün onları kameraya çəkirdilər. Deməli, orada mənə təxminən 10-15 başıma yumruq, şillə və s. dəydi. Bundan əlavə bir momentdə bir polis polkovnikinin, əməliyyatçı yox, polis polkovnikinin özü başıma köynə ilə bağlamışdı. Yəni, biraz mübaliğə ilə çıxacaq, amma o Guantanamo'dan falan o gördüyümüz məşhur mənzərə olur. Adamın üzü bağlandır və o cür işgəncə aparılır. Üzümü bir köynə ilə bağlamışdı və inadla köynəyi bərk sıxaraq mən boğulmağımı təmin eləməyə çalışırdı. Digər tərəfdən isə həmin o dediyim iri əməliyyatçı başıma şillə yumruq vurmağa davam edirdi və məndən garanti istəyirdilər ki, mən bundan sonra aksiyalarda iştirak eləməyəcəm. Təxminən 5 dəqiqə qədər davam elədi bu zorakılıq və ya biraz daha şey formada işgəncə. Ondan sonra məni otaqdan çıxartdılar və bu zorakılıq o qədər adi bir hal kimi görünürdü ki, otaqdan çıxanda bizi daha belə mədəni, elit, kostyumlu görünən bir yoldaş, əməkdaş qarşılayırdı və orada məndən soruşdu ki, ciddi bir ağrın yoxdur ki? Dedim, yox. Dedi, bəs əlin qandallı döyüldü. Dedim, yox. Dedi, hə, onda keç o tərəfə. Bu dəfə getdilər, o biri otaqdan o biri iştirakçısını çağırdılar ki, gəl bu otağa, o da döyülsün. Daha sonra bizi döyəndən sonra düzdülər deməli bölmədə, divarın qabağına və hətta orada yenə o qədər adi haldır və özbaşınalıqla qətiyyən müşahid olunmurdu. Tamamilə əmr zənciri ilə tətbiq olunurdu ki, hamını divara düzürdülər və başladılar soruşmaq ki, dəqiq hamınız girdiniz həmin otağa, yoxsa yox. Yəni, əmin olmağa çalışırdılar ki, hamı döyülüb, yoxsa yox.